Salam dostlar, kanalıma hoş geldiniz. Bugünlerim ev çörəyinin hazırlanmasını bölüşeceğim sizlerle. Bir çox izleyicilerimiz yeniden paylaşmamı istediler çörəyin hazırlanmasını. Ölçüleri demek istedim dostlar. Bak, belə bir nəlbəkidir. Bu nəlbəki ile ölçüm budur. 4 dolu nəlbəki, yani ki, bak bu formada. 4 belə dolu nəlbəki undu. Yani az da qata bilirsiniz. Mən öz qatdığımı deyirəm sizə. 4 nəlbəki undu, 2 çay qaşığı quru mayadır. Baxın, 2 çay qaşığı. 2 dolu qaşıq duzlu. Bax, dolu qaşıqdır. 2 dolu qaşıqdır. Və isti sudur. Qaynar su yox, isti su. Az miqdarda əli yandırılası. Bax, belə edirsiniz. Az miqdarda əli yandırılası. Və başlayırıq xəmirimizi yoğurmağa. Az-az tökürük suyumuzu. Xəmiri yaxşı yoğurmaq lazımdır. Tam xəmir sığallanana kimi, bir də ki qabdan qopana kimi. Dostlar, artıq xəmirimiz hazırdır. Xəmirin hazır olmağını görürsünüz, artıq elə yapışmır. Baxın, az miqdarda yapışır. Bu formada qabdan tam qopur. Demek ki, xəmirimiz hazırdır. Bir de ki, xəmir sığallandı. Biraz üzerine un səpirik. Və qoyuruq, xəmirimiz acısın. Dostlar, xəmirimiz görürsünüz, az da olsa biraz gəlibdir xəmir. Yəni acıyıbdır. Çox acımağa qoymuruq. Yenidən qatırıq. Xəmiri çox acımağa qoyarsınızsa da əgər, xəmirin çörəyiniz yaxşı bişməz. Və üzərini örtürük, yenidən acısın. Yenə də deyirəm, çox acımağa qoymuruq. Bircə qırıq xəmir ləyənlə bir doldusa da demək ki, bəs edir. Xəmirimiz artıq acıyıb. Görürsünüz, çox həddindən artıq xəmir acıyanda çörək yaxşı çıxmır. Kündələrə bölək. Kündələdiyimiz süfrənin altını qalın edirik və altını un səpirik. Həddindən artıq çox səpdirik, biraz yapışmaması üçün və un səpirik yeri. Bu formada un səpirik. Baxır sizin tavanızın böyüklüyünə, kiçikliyinə, kündəni kim nə boyda istəyir, o boyda tuta bilər. Bu boyda.
Gündələrimizin üzərini örtürük. 2 gündəmizi fərqli etmək istəyirəm. Bu 2 dənəsini kağız sərilmiş tavaya qoydum. Belə. Kündələrimiz özünə gəlsin. Kündələri də çox acımağa qoymuruq. Biraz kündələr yəni topuşlandısa belə deyirik də. Yumurlandısa da onu da tez bişirmək lazımdır. Həddindən artıq xəmir gələndə, həddindən artıq kündə gələndə çörək yaxşı köpür, yaxşı çıxmır. İlk öncə tavamızı yağlayırıq. Sobamızı yandırmışıq əvvəlcədən. Baxın, göstərmək istəyirəm. Belə vurursunuz, bastığınız yerdən geri qayıdır. Demək ki, onda kündəmiz hazırdır. Adi su vururam üzərinə. Mən qazda bişirdiyim üçün neçə dərəcədə bişdiyini deyə bilmərəm, amma yüksək dərəcədə olmalıdır, isti ocaqda bişməlidir. Çörəyin üzü parıltı olmaq üçün mənə sual verirlər, niyə parlaqdır üzü? Bir də ki, 3 gün, 4 gün çörək qalsa belə bərkimir. Baxın, bir damcı duru yağdı. Çox az miqdarda, çox sürtmək olmaz. Gördük, necə parlaq və 3 gün, 4 gün qalsa belə pambıq kimi olur. Gündəmizi bişirirəm. Bunu biraz nazik yayacağım. Mən özüm nazik sevirəm çörəyi. Birini biraz qalın göstərdim, bunu isə biraz nazik göstərəcəm. Üzərinə su. Ortasından dəliyi açırıq ki, orta köpüb pis görünməz. Yenə də eyni qayda ilə bayaq dediyimiz kimi üzərinə çox yox. Bir
Yenə də deyirəm, günlərlə qalsa belə çörək qurumur. Səhər yemək üçün istifadə olunacaq bu çörək. Səhər yeməklərində ona görə mən küncü tururam. İstəməyən vurmaya bilər. Kəsib göstərmək istəyirəm. Həddindən artıq kövrəkdir. Təbii ki, isti çörəklə soyutma kartoşka, soyutma yumurta, yağ, pendir, turşu. Bilirsiniz ki, çox ləzzətli olur. Dostlar, bəyəndinizsə kanalımıza dəstək olmağı unutmayın. Yeni videolarda görüşmək ümidi ilə hələlik.